Sumqayıt şəhər bir nömrəli və modul tipli xəstəxanalarda koronavirus pandemiyası dövründə mübarizə tədbirlərində fəal iştirak etdiyinə görə Sumqayıt Regional Asan Xidmət Mərkəzinin könüllülərinə təşəkkürnamələrin təqdim edilmə mərasimi keçirilib. Mərasimdə çıxış edən Səhiyyə Şöbəsinin müdiri Səkinə Satıxova bildirib ki, gənclərin fərdi inkişafına təkan vermək, onlarda sosial məsuliyyət hissini artırmaq, gənclərin potensialından xalqın rifahı və ölkəmizin dayanıqlı inkişafı üçün səmərəli istifadə etmək məqsədilə Prezident İlham Əliyev 2020-ci ilə Azərbaycan Respublikasında könüllülər ili elan edib. Sumqayıtda da könüllülər pandemiya dövründə böyük fəallıq göstərərək xəstəxanalarda həkimlərə və xəstələrə böyük köməklik göstəriblər. Bugün asan xidmət könüllüləri artıq bir ay yarımdır ki, bizlə bərabər koronavirus pandemiyasına qarşı mübarizə tədbirlərində iştirak etdilər və bugün onların yola salma mərasimi idi. Bütün kollektiv onlara minnətdardır. Mən fürsətdən istifadə edib asan xidmətin rəhbərliyinə təşəkkür edirəm ki, o könüllülər bizim çağırışımıza qoşuldular, könüllülər gəldilər, bizim tapşırıqlarımızı çox yüksək fəallıqla, məsuliyyətlə yerinə yetirdilər. İstər müalicə alan xəstələrin informasiya alınmasında, istər onların vətəndaşlarla söhbətdə, dialoqda, əşyaların daşınmasında, tibbi ləvazimatların daşınmasında, bütün tədbirlərdə və şöbələrdə bizim lazım olan yardımları çox yüksək fəallıqla yerinə yetirdilər. Digər çıxış edənlər də könüllülərə öz minnətdarlıqlarını bildiriblər. Qeyd olunub ki, bu cür humanist addımların atılması təqdirə layiqdir. Hər kəs koronavirus pandemiyasının qarşısının alınması istiqamətində az da olsa töhfəsini verməlidir. Bir aydan çoxdur ki, pandemiya şəraitində fəaliyyət göstərən Sumqayıt şəhər bir sayılı xəstəxanada komanda yoldaşlarımızla birlikdə təbib könüllüsü olaraq fəaliyyət göstəririk. Fəaliyyətimizin əsas hissəsi pandemiya şəraitində çalışan həkimlərimizə, tibb bacılarımıza kömək göstərmək, xəstəxanada yatan xəstələrimizlə daima maraqlanmaq, onlar haqqında olan məlumatı operativ şəkildə Təbib və Sumqayıt Şəhər Səhiyyə Şöbəsinə ötürmək olmuşdur. Bizim əsas işimiz burada tibb bacılarına, həkimlərə olan köməyimiz, ondan əlavə olaraq xəstələrlə bağlı olan hər hansısa yaranan problemləri anında aradan qaldırmaq, xəstələr və xəstəxanalarla bağlı operativ şəkildə məlumatları səhiyyə şöbəsinə və təbibə ötürməkdir. Burada yeri gəldi, həkimlərlə bir yerdə skafandır geyindik, saatlarca nəfəssiz qaldıq, xəstələrlə münasibətdə olduq, onların necə hisslər keçirdiklərini anladıq, xəstələrin yaxınları ilə ünsiyyətlərimiz oldu, sağalmış xəstələr buradan çıxanda çox sevinirdik. Hər kəsə müraciət edirəm ki, bütün qayda qanunlara əməl eləyək, maskalarımızı taxaq, təmizlik, gena qaydalarımıza əməl eləyək. İnşallah ki, bu bəladan qurtularıq. Daha sonra könüllülərə təşəkkürnamələr təqdim olunub. Bildirək ki, bugün dünyanı bürüyən koronavirus infeksiyası təəssüf ki, bizim ölkəmizdən də yan keçməyib. Bu istiqamətdə virusun Azərbaycanda yayılmasının və onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə dövlətimiz tərəfindən çox zəruri addımlar atılıb. Ölkəmizdə həyata keçirilən tədbirlərə töhfə vermək məqsədi ilə xüsusilə əhalinin maarifləndirilməsi və qayğıya ehtiyacı olan insanlara sosial xidmətin göstərilməsi istiqamətində yüzlərlə könüllü də hərəkətə keçib. Asan könüllüləri respublikamızda koronavirus pandemiyasına qarşı mübarizəyə qoşulan, dövlət başçısının çağırışına cavab verən ilk təşkilatlardan olub.